Hemşe deyir dana, her şeyi geçeh yaşamışım, her şeyi görmüşüm bu yaşımda, 28 yaşım var. Bir tane şerefli ölüm var, kısmet olsun. Bağlama doldu. Şehitlik bir göğü sirvedi. Ucalıqdı, başım ucaylıdı bağlam. Yaşadığı 28 illik ömrü də, ölümü də şərəfli oldu. Vətən müharibəsinin şəhidi fəxri adını qazandı Elgiz Salahlı. Vətəninin, onu tanıyan hər kəsin başını uca etdi. Beyləqan rayonunda anadan olan Elgiz, aprel döyüşlərində də iştirak edib düşmənlə mübarizəyə qalxmışdı. Amma yarımçıq qalan qisas hissini vətən müharibəsi zamanı söndürməyə nail oldu. Anası Afət xanım deyir, əks hücum əməliyyatları başlayan vaxt Bakıda işləyən Elgiz sentyabrın 27-sində səhər tələsik rayona gəlib. Dəfələrlə hərbi komissarlığa gedərək könüllü döyüşlərə yollanıb. Balam uçurdu, balam göylə uçurdu. Elə bir toya gedirdi balam. Getdiyi gün gecə apardılar Ağcabədi. Oradan səhər tezdən zəng elədi. Ana, buradayım. Dedim qadana, yetərdi vəziyyət. Dedi, superdi, ana, hər şey əladır. Hər şey gözəldir. Neçə dəfə zəng elədi, bir dəfə şikayət eləmədi. Ana, hər şey gözəldir. Onun bir sözdən xoşu gəlirdi. Mərhum liderimiz Heydər Əliyevin bir sözü var idi. Mən fəxr eləyirəm, bu gün də fəxr eləyirəm ki, Azərbaycanlıyam. Elə xoşu gəlirdi ki, o sözdən. İndi fəxr eləyirəm mən ki, balam torpaq yolunda şəhid oldu. Heç kim ki, ana istəməz balası ölsün. Amma neynim olur, talih. Balamın da qismətinə bu yazıldı. Ucalıq yazıldı. Uca zirvə yazıldı. Elgiz Salahlı Füzulinin Horadiz kəndi istiqamətində gedən şiddətli döyüşlərdə igidliklə vuruşaraq şəhid olub. Həmin gün səhər atası ilə telefonda danışaraq, məndən narahat olmayın, hər şey qaydasındadır. Tezliklə qələbə ilə qaydaram evimizə demişdi. Səhər 8-10 dəqiqə qalmış olardı. Zəhləşdik. Yəni, biraz belə də ata ürə, valideyn ürəydi, dözmür. Yarvar yaxarla ki, bala ehtiyatlı ol, qurban olumsa, belə filan kəs. Orada mənə cavab verdi ki, ata mikrofonda telefon. Belə yalvarmadı, amma uşaqların yanında utanıram. Dedim, yaxşı, hamımıza qurban olun bala, özünüzdən müğayət olun, hamımız özünüzdən müğayət olun. Çox cəsarətli, çox ürəkli bir uşaq idi. Döyüş yoldaşları da həmişə onun cəsur döyüşdüyündən söhbətlər ediblər. Burada məsələ budur ki, bunlar şəhid olsa da, sağ olsun prezidentimiz, Ali Başkomandan ki, onların qanı yerdə qalmadı. O mənfur düşməndən torpağımızı qarşına qədər qaytardılar. Mərdliyi, cəsurluğu ilə döyüş yoldaşlarının da sevgisini qazanmışdı Elgiz. Yaralı yoldaşlarının heç birini darda qoymayıb, özünü düşünmədən onları xilas etmək üçün canını oda atırdı. Könüllü olaraq döyüşdə olmuşam, Elgizlə bir yerdə olmuşam. Ayın 5-i Füzuli istiqamətində gedən döyüşlərdə mən yaralandım qabaqda. Elgiz mənim sinyalı çıxardanda deyirdi. Deyirdi, gəldi mənim qoydu, bir də getdi yaralı gətirməyə, gəlində dedi. Dedi, mənim iki arzum var, ya şəhid olmaq, ya qəhrəman olmaq. Mənim başqa heç bir arzum yoxdur. Həməşə də boyda uzun idi, heç nə deyirdim ki, Elgiz biraz əylə-əylə getdir. Heç nə izin almadı. Deyirdi ki, onsuz da torpaq uğrunda ölmək mənim üçün şərəfdir. Döyüş yoldaşına dediyi son hər iki arzusuna çatdı Elgiz Salahlı. Həm qəhrəman, həm şəhid adını qazanaraq əbədi zirvəyə yüksəldi. Azərbaycanlı olmağınla fəxr edirdin. Biz də fəxr edirik ki, Azərbaycanın sənin kimi igid oğulları var.